Ben bilirim. 8 saniyede yan, 10 delim izlediler. $640. Geç diagnozu koyulmuş elektrik ustası. Neyse, Vodrov. Bilirsiniz, analiz neticesinde sizde infeksiya aşkarlanıb. Geç yaradan virüs. Size necə kömək eləyə bilərəm? Mənə lənətə gəlmiş həkim lazımdır, elə bu dəqiqə. Deməli sizcə, mən də şikəst at kimi artıq ətliyə verilə bilərəm. Hər şey o qədər də asan deyil. 30 gün vaxtının qaldığını bilən Ron bununla razılaşmır. Təbii üsulla müalicə və həyat uğrunda mübarizə. Dallas Anıcılar Klubu. Dekabrın 1-i, gecə 1-in yarısı.